Şamaxı rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan 350 kilometrədəki radiusda atmosfer prosesləri izlənilmiş və 7 sentyabr saat 10:30 radələrində Respublikanın şərq ərazilərində əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Alınmış külək təsvirlərinə əsasən şərq ərazilərində mülayim, qərb, şimal-qərb küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən, yaxın 2 saat ərzində qeyd olunan ərazilərin hava şəraitində əhəmiyyətli dəyişiklik gözlənilmir.